Günün ən mühüm hadisələrinin təqdimatı ilə ATV Xəbərin əsas buraxılışının efir vaxtıdır. Hoş gördük. Azərbaycanla Pakistan arasında dostluq və qardaşlıq münasibətlər müxtəlif istiqamətlərdə, o cümlədən hərbi sahədə uğurla inkişaf edir. Pakistan Silahlı Qüvvələrinin Quru Qoşunları komandanı Asim Muniri qəbul edən Prezident İlham Əliyev, Ermənistanın Azərbaycana təcavüzü dövründə Pakistanın ölkəmizə göstərdiyi davamlı dəstəyi yüksək qiymətləndirib. Dövlət başçısı beynəlxalq səviyyədə ölkələrimizin suverenliyi və ərazi bütövlüyü məsələsinə toxunub. Azərbaycanın qardaş Pakistanı Cəmmu və Kəşmir məsələsində hər zaman dəstəklədiyini bir daha qeyd edib. Asim Munir 2-ci Qarabağ müharibəsində əldə olunan qələbə və bu ilin sentyabrında keçirilən antiterror tədbirlərində Azərbaycanın qazandığı uğurlar münasibəti ilə təbriklərini çatdırıb. Pakistanın Azərbaycan xalqı ilə qardaşlıq əlaqələrini nümayiş etdirərək Ermənistanı bu günədək tanımadığını bir daha vurğulayıb. Ermənistan 44 günlük vətən müharibəsindən sonra ərazilərimizdə təxminən 400-500 min mina bastırıb. Silahlı qüvvələrin general-mayoru Anar Kərimov Qarabağda aşkarlanan mühəndis döyüş sursatları ambarında bu barədə məlumat verib, o düşmənin ambarı partlatmaq istəyindən də danışıb. Qarabağ ərazisində aşkar edilən mühəndis döyüş sursatları ambarlarında Ermənistanda istehsal olunan müxtəlif tipli piyada və tank əleyhinə minalar, müxtəlif tipli atımlar, keçid açma qurğuları, partlayıcı maddələr, əldə qayırma qurğular, artilleriya mərmiləri aşkarlanıb. Qəlpəli mina təxminən 50 metr məsafədə və 45 dərəcə bucaq altında şəxsiyyətin zərər yetirmək imkanı var. Gördüyünüz kimi bunun həm ayaqları var müxtəlif relyefdə yerə bastırılmasına və digər bir onun tərkibində olan əlavə bir avadanlığı var ki, kronşteyn şəkilində ağaca, meşəlik bölgədə istənilən bir şəkildə forma alaraq lazım olan istiqamətə yönəldərək təxribat törətmə imkanı olan bir minadır. Silahlı qüvvələrin general-mayoru Anar Kərimov onu da bildirib ki, vətən müharibəsindən sonra düşmən Qarabağ ərazisində təxminən 400-500 min mina bastırıb. Əsasən 2020 və 2021-ci ildə Ermənistanda həm zavod, həm də kustar üsulla hazırlanan minalar Qarabağa qanunsuz yollarla gətirilib. Düşmənin ərazilərimizi tərk edərkən mina anbarlarını məhv etmək cəhdi də uğursuz olub. Düşmən bu anbarı partlayışa hazır vəziyyətə gətirərək buradan qaçmışdı və burada nəticə etibarilə aşkar olunan çox böyük bir kumulativ atım üzərinə qoyulmuş top mərmisinin içi partlayıcı ilə dolu gördüyünüz şəkildə partlayış üçün əldə hazırlanmış bir atımdır. Detonasiya qaytanı ətrafına sarılmışdır. Xətt çəkilərək çölə çıxarılaraq partlayışa hazır vəziyyətdə bir yeşik 25 kilogram trotil şaşqası ilə birlikdə bunların partlayışı nəticəsində əlbəttə ki bu anbar tam şəkildə partlayışa hazır vəziyyətə gətirilmişdir ki, bunu istehkamçılarımızın ayıq sayıqlığı nəticəsində aşkar edilərə zərərsizləşdirilib və təsirsiz hala gətirilib. Qarabağ ərazisində aşkar edilən digər ambar isə partlatma vasitələri ambarıdır. Xüsusi betonlaşdırılmış və germetikləşdirilmiş seyf qapılarla mühafizə olunan ambarda Ermənistan istehsalı olan minaların detonatorları, yəni partlayıcıları saxlanılıb. Təlimnamələrə zidd olaraq partlatma vasitələri partlayıcı maddələrlə bir yerdə saxlanılıb. İsmail Əmirli, ATV Xəbər. Qarabağda əli dinc insanların qanına batan canilər Azərbaycan ədalətinin qarşısında cavab verir. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vaqif Xaçatıryanın cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Prosesdə nələr yaşanıb? Ətraflı sujetdə. Yaxşı tanıyam onları, səndən yaxşı tanıyam. Onlarla oturturmuşsan, sən onlarla pasan, deyirdi ki, sizin evinizi yandıracaq, sizi buradan çıxardacaq. Bunlar hamısı orada iştirak edəcək adamlar, hamısı. Sən birinci növbədə onların patlısı olmuşsan. Hamısından patlısı. Mən heç vaxta başı olmamışam. Heç vaxta. Kocaman, o günə, o fasonda, o qadınların, uşaqların, hamısı bir məhkəliyyətlər.
Mən günahsız adamam, bad burada durmuşam. Gedin o vakifi tapın, kim orada olun. Mən o vakifi döyürüm. Ne kadar inkar etmeye çalışsa da zərər çəkənlərin insanın qanını donduran ifadeleri faktlardır. Zərər çəkənlər bir mənalı olarak deyir ki, hücum edənlərin başında elə Vaqif Xaçatryan dayanıb. Daha sonra Valeri, Armais, Ermes adında olan erməni hərbiçilərin dəstəsi qəddarlıq edib. İfadə verən şəxslər onu da bildirib ki, Xaçatryanın dəstəsinin arasında Vitali Balasanyan da olub. Vitali ilə əhkəmini ürün dəyişir. Ne? Vitali ilə Balasanyan ilə. Bizim kəndisən qatıb sən birinci meşərin, xodranın, əliyan ilə hamısı çıxırdı, çıxan olurdu. Tanrıqlara bakacaq, böyük deyilmədən, kişi deyilmədən. Ben onun içəmətdə görəm ki, bir Xaçatryan isə sanki bir cümlə əzbərləyərək məhkəməyə çıxıb. Mən zavodda olmamışam. Xocalıda olmamışam. Mən heç yerdə olmamışam. İştirak edənlərin heç birini tanımıram deyir. İki dənə erməni ölən ermənin adını çəkir. Elə bunun başında duran özüdür ki, o birilərinin heç birinin adını vermir. Verdiyi ifadələrin bütün hamısı 100% yalandır. 28 nəfərin orada qatil olub, yandırıb. Heç birinin meydin tapıb bastıra bilmirdilər. Elə təyin edirlər ki, bu ya balacadır, bu böyükdür, ömür həbs cəzası versin. Zərər çəkənlər ifadələrində həmçinin qeyd edir ki, hadisədən bir gün öncə kənd cəmaatından bütün silahlar alındı. Bu səbəbdən onlar Xaçatryana və onun dəstəsinə hər hansı müqavimət göstərə bilməyib. Qeyd edək ki, iki zərər çəkən üzürlü səbəbdən məhkəmə prosesində iştirak edə bilmədiklərinə görə onların ifadələri elan olunub. Məhkəmənin növbəti iclası noyabrın 6-sına təyin edilib. Ülkər Əliyeva, Kəhriyar Əhmədli, Neymət İskəndər, ATV Xəbər. Canilər ədalət qarşısında biz isə tarixi torpaqlarımıza qayıdırıq. 30 il əvvəl Qəmbər Məhərrəmovda digər Kərkicahan sakinləri kimi atababa yurdu Xan kəndini tərk etmək məcburiyyətində qalıb. 30 il əvvəl doğma yurdundan çıxdığı şəxsi avtomobilini bu illər ərzində göz bəbəyi kimi qoruyub. 85 yaşlı Qəmbər baba deyir ki, elə həmin maşınla da doğma elinə qayıtmaq arzusundadır. 85 yaşlı Qəmbər Məhərrəmov Xankəndi danadan olub və qaçqınlıq dövrünə qədər elə orada tikinti sahəsi üzrə çalışıb, öndə olan işçilərdən olub. Doğma şəhəri Xankəndidə bir çox tikintilərdə onun da əlinin zəhməti olub. 1978-ci ildə Qəmbər Məhərrəmova 011 markalı avtomobili elə çəkdiyi zəhmətin müqabilində veriblər. Remonti straitelini upravlenni. Bizim kontorla bir elədi. Orada işləyirdim. Kontorda xəbər gəlib ki, gəlin maşınınızın çəkilərin götürün, gedin, gətirin. Sumqayıtdan gətirəcək. Yaxın qohumu deyir ki, Qəmbər Məhərrəmov bu avtomobilə çox yaxşı baxıb, onu əzizləyirdi. Çünki bir gün doğma torpaqlara elə bu avtomobildə qayıdacağını ümid edirdi. 6 yaşım var idi mənim. Bu maşına doldurub 8 uşaq. Şuşaya gedirdik, həmən maşındır bu maşın. Nətər oradadır, burada da eləmə həmin maşındır. 45 ilin maşındır bu maşın. Qocalmayıb bu maşın. Qəmbər babanın ən böyük arzusu da odur ki, bu maşınla inşallah qismət olsun Xan kəndinə. 1978-ci ilin buraxılışı olan bu avtomobili Qəmbər baba necə deyərlər göz bəbəyi kimi qoruyub, saxlayıb. Və qeyd edim ki, o ildən bu yana avtomobildə mühərrik yağı və təkərlərdən başqa heç bir detal dəyişməyib. 30 ildir vətən həsrəti çəkən Qəmbər Məhərrəmovun ən böyük arzusu reallaşmaq üzrədir. Buna görə də indi çox həyəcanlanır. Arzum odur ki, maşınla qaydam. Ən böyük arzumuz odur ki, oranı görəm. Görəm elə, bir dəfə elə təmiz görəm, ölsəm dərdim onunla. Özüm sürüb getmək istəyirəm. İndi Qəmbər kişi heç zaman onu yarı yolda qoymayan avtomobili ilə ümidlərinin gerçək olduğu doğma şəhərinə, Xankəndiyə qayıdacağı günü gözləyir. Mədnə Niknəcad, Saadət Ayazqızı, Rüfət Bayramov, Mələyin Qlablı, ATV Xəbər, Gəncə. Allah tezliklə qismət eləsin Qəmbər baba. Ən qısa zamanda Xankəndidə təhsil müəssisələri fəaliyyətini bərpa edəcək Elm və Təhsil Naziri Emin Əmrullayev jurnalistlərə açıqlamasında buna əmin olduğunu bildirib. Bugün milli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan təhsilin inkişafı forumunda təhsil sahəsində görülən işlər diqqət mərkəzində olub. Ali məktəbləri bitirən tələbələrin işlə təmin olunması kimi məsələlər ətrafında müzakirələr aparılıb. Yaxşı kadr hazırlığı üçün 10 min avro ödədiyimiz proqramlar var. Elm və Təhsil Naziri Emin Əmrullayev deyir ki, onun dövlət hesabına xaricdə təhsil alması üçün 130 min dollar sərmayə qoyulub. Azərbaycanda isə elə universitetlər var ki, bir mühəndisi 1500 manata hazırlayır. Amma hazırlamasa daha yaxşıdır. Universitetlərimizin yeri gəlmişcə burada əsas
yanaşması bundan ibarətdir ki, insanımızın, yəni vətəndaşımızın gücü nəyə çatırsa, yəni maddi ödəməsi nəyə çatırsa, sən mənə o vəsaiti versən, mən sənə bir ixtisas verərəm. Bir həkimi hazırlamaq neçəyə başa gəlir? Yəni, mümkündürmü ki, misal üçün, müxtəlif deyək, ölkələrdən mühəndis hazırlamağa 10.000-20.000 avro xərclənirsə, biz 1500 manat xərcləyib ona bərabər mühəndis, ondan daha yaxşı mühəndis hazırlaya biləcəyik. Antiterror tədbirləri nəticəsində suverenliyimizin bərpa edildiyi ərazilərdə təhlükəsizlik tədbirləri görüldükdən sonra təhsil ən qısa zamanda bərpa olunacaq. Nazir keçmiş məcburi köçkünlərin təhsil aldığı məktəblərin sonrakı fəaliyyətinə də aydınlıq gətirdi. 30 il ərzində bizim torpaqlarımız işğal altında olduğuna görə, yəni bəzi hallarda o məktəblərə yeni binalar tikilib. Bu halda biz həmin binanın sadəcə olaraq həmin əraziyə uyğunlaşdırırıq. Məsələn, Şuşa şəhərinin bir nömrəli məktəbi artıq açıldıqdan sonra, təsis edildikdən sonra Bakıdakı bir nömrəli Şuşa məktəbi artıq Bakı şəhərinə aid bir məktəb kimi fəaliyyətini davam etdirəcək. Bəzi hallarda o məktəblərin binası yoxdur. Yəni, binası olmadığına görə o məktəbin nəyinsə ləğv eləməyə də ehtiyac yoxdur. Sadəcə olaraq məktəb hüquqi şəxs kimi, publik hüquqi şəxs kimi köçür öz tarixi yerinə. Ölkədə universitetlər ehtiyacdan çox sayda hüquqşünas yetişdirir, amma aqronom sayı ehtiyaclarımızdan daha azdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, bugün bir çox universitetlərin öndə gedən tələbələri məmuniyyətlə işə götürülür. Çünki hamı mütəxəssis axtarır. Nazirin sözlərinə görə bugün hüquqşünaslarımız aqronomlardan aşağı əmək haqqı alır. Görüş keçirdik, böyük bizim kənd təsərrüfatı şirkətlərimizlə birgə. Hamısı çox primitiv peşələr üzrə adamlar istəyirlər. Çox sadə primitiv peşələr üzrə adamlar tapa bilmirik. Və gülməli bir şeyə gəlib çıxmışdır. Ağac budayan günə 25 manatdan aşağı tapa bilmirəm. 6 günün iş həftəsi götürsə, 25 gün ərzində belə çıxır ki, bu adam 700-800 manat əmək qazanır rayonda, kənddə. Sezonda 50 manat edir qalxır günə. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Samir Məmmədov qeyd etdi ki, rəqəmsallaşmanın inkişafı birbaşa təhsildən asılıdır. Onun sözlərinə görə təmsil etdiyi nazirlik təhsil sahəsində daha çox üstünlük verir. Bununla bağlı dövlət və özəl sektor nümayəndələri ilə birgə proqramlar hazırlanıb. Kimlərsə fərqli düşündüyünə görə ortaya innovasiyalar çıxır. İqtisadiyyat Nazirinin birinci müavini Elnur Əliyev isə bu mühitin formalaşması və sistemləşdirilməsinin labid olduğunu vurguladı. Turanə Tağızadə, Rahil Bəhluzadə, ATV Xəbər. Təəssüf ki, qonşuların mübahisəsi yenə ölümlə nəticələnib. Paytaxtın Nəsimi rayonu Ağdadaş Qurbanov 21 ünvanında qətl törədilib. 54 yaşlı kişi qonşuluqda yaşayan ana və qızını döyərək xəsarətlər yetirib. Xəsarət alan ana xəstəxanaya yerləşdirilib, qızsa həyatını itirib. Dəhşətli hadisənin təfərrüatı sıradakı sujetdə. Nəsimi rayonu Ağdadaş Qurbanov 21 ünvanında gecə saatlarında qətl törədilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Hadisə hazırda dayandığımız xarabalığı xatırladan bu mənzildə baş verib. Belə ki, 54 yaşlı Seyruz Səttarzadə aralarında yaranmış mübahisə nəticəsində qonşuları 64 yaşlı Marina Çabanova və onun qızı 36 yaşlı Nərminə Vəliyevaya yumruqla xəsarətlər yetirib. Aldığı xəsarətlər nəticəsində huşunu itirən Marina Çabanova ayıldıqdan sonra qızının cansız bədənini bu döşəmənin üzərində görüb. Hətta xəsarət alan şəxslərin bu cür qan izlərinə də rast gəlmək mümkündür. Hadisənin törədildiyi ərazidə, həmçinin mənzildə üfunət qoxusundan dayanmaq mümkün deyil. Buna səbəb isə burada yaşayan şəxslərin səfil həyat tərzi sürməsidir. Hətta ərazidə bu cür şpriz qalıqları və spirtli içki butulqalarına da rast gəlmək mümkündür. Yaxınlıqda yaşayan qonşular isə iddia edir ki, burada yaşayan şəxslər narkotik və spirtli içki alüdəsisi olub. Narkomanlar dolu idi. Mən neçə dəfələrlə polisə də xəbər vermişəm, bir dəfə gəlib buranı bağladılar da, amma yenə də əl çəkmədi. Seyruz buranı, uzun sizə mənə bağışlayın, pozunxana eləmişdi. Seyruz onları satırdı, pul qazanırdı. Seyruzun başqa işi yox idi. Biz bilirik ki, hamısı narkomandı da, çoxu burada. Ona görə də biz fikir vermədik. Burası eşitdi ki, iki dən kişi ilə kişi səsli dava eləyirlər. Mən görürdüm ki, qadın, arvad, nə bilək, vidlərindən görünürdü, hamısı narkoman şeylərdir, piyazki şeylərdir. Faktla bağlı Nəsimi rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olması maddəsi ilə cinayət işi başlanılıb, Sayrus Səttarov şübhəli şəxs qismində tutulub.
Hazırda ibtidai istintak davam edir. Məhəmməd Hacızadə, Samuray Əlizadə, ATV Xəbər. Nit qüsurlu azyaşlının küçüyə atılması ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilir ki, azyaşlını küçüyə atan nənəsidir. Yayılan məlumatlar nə dərəcədə doğru, dəməkdaşımız Ağca Ələsgərli mövzunu araşdırıb. İnsanlığa sığmayan hadisə ötən gün axşam saatlarında Yasamal rayonu ərazisində baş verib. İddia olunur ki, 7 yaşlı Zakir Rızayev nənəsi tərəfindən küçəyə atılıb. 7 yaşlı Zakir nənəsi tərəfindən Yasamal rayonu Seyfəddin Dağlı küçəsi, yəni Space televiziyasının qarşısındakı bu parka atılıb. İddiaların nə dərəcədə doğru olub olmadığını araşdırmaq üçün azyaşlının ailəsinin yaşadığı ünvana yollandıq. Zakirin nənəsi Nübar Cabbarovanın sözlərinə görə, qızı, yəni uşağın anası avtomobil qəzası keçirdikdən sonra sağlamlığı ilə bağlı problemləri yaranıb. Özü də xəstədir. İndi nə qızı, nə də özü azyaşlıya baxa bilir. Amma bütün bunlar azyaşlıya qarşı bu cür qeyri-insani münasibətə əsas verə bilərmi? Özü də nit qüsurlu bir uşağa qarşı. Xəstəyəm, özüm saxlaya bilmirəm. Anası xəstədir, anası ilə savaşır. Uşaq çölə çıxır, məndən dönər istəyir. Su istəyir. Dedim, bəlkə qoyam bu verilişin qabağına, oradan götürələr, bəlkə bu uşaq yönləşə. Uşağa görə elədim onu. Yoxsa balam da kimin, mən niyə atıram? Yenə arxasındayım, demirəm ki, qaçıram. Uşaqdır, gedib görəcəm. Zakir Rızayev polis əməkdaşları tərəfindən parkda tapılaraq az yaşlılar üçün nəzərdə tutulan sığınacağa yerləşdirilib. 10 saatdan çoxdur ki, uşaq bizim sığınacaqdadır. Uşaq həm nit qüsurludur, eyni zamanda əqli qüsurlu bir uşaqdır. Nənə boyun sığınacağa dəvət olundu. Nənənin ərizəsi alındı, bildirir ki, mənim borcum yoxdur, mən uşağı saxlamayacağım. Qeyd edək ki, uşağın psixi vəziyyəti nəzərə alınaraq sanatoriyada bir neçə ay müalicə edilməsi və Təhsil Nazirliyi yanındakı yardımcı internat məktəblərinin birinə yerləşdirilməsi üçün addımlar atılacaq. Ağca Ələsgərli, Samir Göylərli, ATV Xəbər. Yeri gəlmişkən, bugün nənə həmkarımız Ar Bəxşəliyevin təqdimatında bizimlə sən verilişində də bu mövzu diqqətdə idi. Nənə efirə qonaq çağırılmışdı. Və ekspertlərin də diqqətindəydi, amma əlbəttə ki, heç bir səbəb körpə bir uşağın küçüyə atılmasına haqq qazandıra bilməz. Bir neçə gün əvvəl ürək stendi qoyulan şəxs poliklinikaya müayinəyə gedib, həkim növbəsində gözləyərkən ürək tutmasından həyatını itirib. Maraqlıdır ki, poliklinikada xəstəyə ilkin tibbi yardım göstərilməyib və həkim bunu müxtəlif qəribə səbəblərlə izah edib. Həkimin hadisə ilə bağlı qəribə açıqlaması müəyyən suallar doğurur. Suallara əməkdaşımız Aytac Babayeva aydınlıq gətirməyə çalışıb. Səhiyyə ocağında qəfil halı pisləşib yıxılan şəxsə düzgün ilkin tibbi yardımın göstərilmədiyi deyilir. Ürəyində stend olduğu üçün ona ürək masajı olmaz deyən hadisə şahidi həkim isə dərhal təcili tibbi yardımın çağrıldığını bildirib. Üstəlik, lazımı tibbi müdaxilələr üçün poliklinikada heç bir şəraitin olmadığını qeyd edib. Tibb ocağında ilkin tibbi yardım etmədən, sadəcə təcili tibbi yardım briqadasını gözləmək çox qəribə görünür. Əsas sual odur ki, həqiqətənmi? Həkimin dediyi kimi, stent qoyulan şəxsə ürək masajı olmaz. Ürək damar cərrahı Rəşad Mahmudov deyir ki, ürək masajı olmaz deyə belə bir qanun yoxdur. Əgər bir masaj ki, həyat qurtaracaq, səbəbindən asılı olmayaraq ürək masajı edilməlidir. Ürəkdə koronar damardakı stentlə masaj arasında heç bir əlaqə yoxdur. Çünki o, damar içərisində olan bir prosesdir. Masaj isə mexanik olaraq sinə ilə ürəyin özünün əzələsinə təsir etmə mexanizmasıdır. Onun olunması həyatı qurtarmaq üçün ən azından minimum tələbdir. Təməl masajın kriteriyaları ki var, buna bugün demək olar ki, bütün səhiyyə təhsil məhsələrində hər bir insana bu vərdişlər öyrədilir. Rəşad Mahmudov onu da bildirdi ki, ürək tutmaları zamanı edilən masaj vəziyyətə görə minimum yarım saat həyata keçirilir və təcrübə onu göstərir ki, bir saat davamlı edilən masaj sonrası da insan həyatını xilas etmək mümkün olub. Məsələnin digər təəccüb doğuran tərəfi isə həkimin tibb məntəqəsində ilkin yardım üçün lazımı şəraitin olmamasını deməsidir. Məsələ ilə bağlı təbibə müraciət etdik. Bütün poliklinikalarda, yəni ilki səhiyyə xidməti müəssisələrində manipulyasiya otaqları var və bu manipulyasiya otaqlarında dərman dolabları var və bu dərman dolablarında bir mənalı olaraq ilk yardım və təcili tibbi yardım xidmətləri göstərilməsi üçün bütün şərait və təminat yaradılmışdır. Elektroşok aparatları, defibrilyatorlar və yaxud da digər
o süni tənəffüs avadanlıqlarının, yəni poliklinikalarda, manipulyasiya otaqlarında olmasına zərurət yoxdur. Təbibdən bildirildi ki, məlum hadisə ilə bağlı araşdırma aparılır. Aytəc Babayeva, Şəlalə Ağaşirinova, Samir Qaragözov, Ələkbər Baxşıyev, ATV Xəbər. Vergi məcəlləsinə təklif edilən dəyişikliyə əsasən ƏDV geri al mexanizmi üzrə əldə edilən gəlirlər vergiyə cəlb edilməyəcək. Millətvəkili Vüqar Bayramov yeni qaydaların əhəmiyyətindən danışıb. 2024-cü ildən etibarən ƏDV-ni geri al mexanizmi çərçivəsində vətəndaşların əldə etdiyi gəlirlər vergidən azad olunacaq. Nəzərə alsaq ki, indiyə dək təxminən yarım milyard manatdan artıq vəsait ƏDV-ni geri al kampaniyası çərçivəsində vətəndaşlara ödənilib. Millət vəkili deyir ki, vergidən azad olunma bununla praktik olaraq qanunləşəcək və hüquqi baza formalaşacaq. Vətəndaşlarımız daha çox gəlir əldə etmək üçünsə nağdsız ödənişlərə üstünlük verməlidir. Nəzərə alsaq ki, faizlərdə dəyişiklik məcəlləyə edilən dəyişikliklə nəzərdə tutulur və xüsusən də mövcud qaydalar əsasən indiki geri qaytarmalar qorunub saxlanır. Vətəndaşlarımız nağd şəkildə deyil, plastik kartdan istifadə etməklə ödəniş etsinlər, çünki bu nəticədə onların daha çox gəlir əldə etməsinə imkan verəcək və təbii ki, məqsəd də ondan ibarətdir ki, plastik kartdan istifadə etməklə ödənişlərin həyata keçirilməsi təşviq olunsun. Qeyd edək ki, əlavə dəyər vergisinin geri qaytarılması layihəsi üzrə ticarət və ictimai yaşa obyektlərində, tibb müəssisələrində və özəl tibbi praktika ilə məşğul olan fiziki şəxslərə ödənilmiş ƏDV məbləğinin nağdsız ödənişlər üzrə 17,5%, nağd ödənişlər üzrə 5%, işğaldan azad edilmiş ərazilər daxilində mehmanxanalarda, otellərdə, ödənilmiş ƏDV məbləğinin isə nağdsız ödənişlər üzrə 30%, nağd ödənişlər üzrə 5% geri qaytarılır. Ekspertlər hesab edir ki, əlavə dəyər vergisinin geri qaytarılması prosesi bu sahəyə bizneslə yanaşı vətəndaş marağının da artırılmasına səbəb olacaq. Sənan Bəhrəmli, Samir Göylərli, ATV Xəbər. Mərkəzi Bankın İdarə Heyətinin qərarı ilə uçot dərəcəsi 9%-dən 8,5% dəhlizinin aşağı həddi 7,5%-dən 7% dəhlizinin yuxarı həddi isə 10-dan 9,5%-ə endirilib. Bu qərar inflyasiya təsir edən xarici və daxili amillərin dəyişimi, eləcə də valyuta bazarında təklifin tələbi əhəmiyyətli üstələməsi nəzərə alınaraq verilib. Mərkəzi Bankın sədri Talih Kazımov bağlanan banklar əmanətlərin taleyi və digər məsələlərə aydınlıq gətirib. Bankların valyuta alışı üzrə qaydalarının əhalinin dollar alışını məhdudlaşdırdığını rəqəmlər təsdiqləmir. Mərkəzi Bankın sədri Talih Kazımov bildirdi ki, banklar tərəfindən çirkli pulların yuyulması ilə mübarizə çərçivəsində tətbiq edilən 20 min manat ekvivalentinə dək xarici valyuta alışı qaydasının dollara tələbi azaltdığı barədə iddiaları ilə razı deyil. Onun sözlərinə görə istənilən vətəndaş vəsaitin mənbəsini göstərməklə 20 min manat ekvivalentindən də yüksək məbləğdə xarici valyuta ala bilər. 2015-ci ildən ilk dəfədir ki, 2023-cü ildə 10 ayın nəticəsi olaraq bankların xalis nəqd valyuta alışı vəsaiti müsbət 100 milyon təşkil edir. İlk dəfədir ki, banklar valyutanı daha çox alıblar əhalidən, nə qədər satıblar. Talih Kazımov bu yaxınlarda bağlanan banklarla bağlı sualı da aydınlıq gətirdi və qeyd etdi ki, lisensiyaları ləğv edilmiş Günay Bank və Muğam Bank Mərkəzi Banka hesabatlılığı təqdim edərkən doğru və düzgün məlumat verməyiblər. Buna görə də həmin bankların lisensiyalarının ləğv edilməsi barədə qərar qəbul olundu. Banklardakı əmanətlərə gəldikdə Talih Kazımov dedi ki, Muğam Bankda 102 milyon manat sığortasız əmanətin 76 milyonu fiziki şəxslərindir. 76 milyonun da 61 milyonu bir nəfərindir. Yerdə qalan hissə isə hüquqi şəxslərin pullarıdır. Onun da 50% iki şirkətindir. Buna görə də Muğam Bankın lisensiyasının ləğv edilməsi maliyyə sabitliyinə təsir etmir. Başbankinin sözlərinə görə hazırda maliyyə sabitliyi nöqteyi nəzərdən problemli bank yoxdur. O, bəzi banklarda çətinliklər olduğunu və artıq aradan qaldırıldığını qeyd etdi. İnflyasiyaya gəldikdə Mərkəzi Bankın sədri illi inflyasiyanın dinamikasını xarici amillərin və həyata keçirilən anti-inflyasiya siyasətinin təsirləri ilə azaldığını vurguladı. Keçən ilin sentyabr ayında pik səviyyəyə çatan illik inflyasiyamız 15,6% təşkil etmişdir. Və artıq bu il sentyabrında həmin inflyasiya, illik inflyasiyamız 10,5% bəndə azalaraq, demək olar ki, 3 dəfə azalaraq, artıq sentyabr ayının nəticələrinə əsasən 5,1% təşkil etmişdir. Mərkəzi Bankın valyuta ehtiyatları da artaraq 10 milyard dollar aşıb. Belə ki, valyuta ehtiyatları bu ilin 10 ayında 16,8% və ya 1,5 milyard dollar artaraq
10,5 milyard dollara çatıb. Şəlalə Ağaşirinova, Elnur Teymiroğlu, Əli Ələkbərov, ATV Xəbər. Böyük qayıdışa dair birinci dövlət proqramının icrası ilə bağlı dövlət qurumları 30 milyard manatdan çox tələb qoyub, bunun təxminən 22 milyard manatını hökumət qarşılayacaq. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı etibarlı, təhlükəsiz və dayanıqlı bankçılıq mövzusunda keçirilən 7-ci Beynəlxalq Bankçılıq Forumunda qeyd edib ki, qalan 8 milyarda dək vəsaitin özəl sektora yönləndirilməsi arzu olunandı. Mərkəzi Bankın baş direktoru Fərid Osmanov bildirib ki, son bir ildə kartlarla keçirilən aktiv ödənişlərin məbləği 2 dəfə artaraq 33 milyard manata çatıb, ötən illərdə nağdsız dövriyyənin payı 1-2% bəndini keçirdisə, bu il göstərici 12,4% artaraq 54% ötüb. Ölkədə cari hesablar vasitəsilə müştəri köçürmələrində internet bankçılığın payı bu ilin 9 ay ərzində ötən dövrünə müqayisədə 15% artaraq 172 milyard manat həcmində olub. Məlumat verilib ki, Azərbaycanda beynəlxalq kart təşkilatlarının dəstəyindən token əməliyyatlarından geniş istifadə olunur. Cari ilin 9 ay ərzində token əməliyyatlarının həcmi artıq 1,9 milyard, 2 milyarda yaxınlaşmışdır. Post-terminal vasitəsilə həyata keçirilən alınan mal və xidmətlərin ödənişlərində artıq token əməliyyatlarının payı 27%-ə çatmışdır. Ermənistan Başnaziri Nikol Paşinyan ötən gün parlamentdə çıxışı zamanı 10 noyabr tarixli üçtərəfli bəyanatın 9-cu maddəsinə eyham vurub. Ermənistan mətbuatının yaydığı məlumata görə Paşinyan az qala açıq mətindən bəyan edib ki, kommunikasiyaların açılacağı təqdirdə nəqliyyat əlaqəsi üzrə nəzarətin Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti orqanları tərəfindən həyata keçirilməsini rəsmi rəvan qəbul etməyəcək. Ermənistanın Hraparaq qəzeti hələ bir müddət öncə yazmışdı ki, Nikol Paşinyan bəzi partiya üzvlərinə kommunikasiyaların açılacağı təqdirdə 10 noyabr tarixli üçtərəfli bəyanatın 9-cu bəndini ləğv edəcəklərini bildirib. Yəni, konkret olaraq burada söhbət nəqliyyat əlaqəsi üzrə nəzarətin Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin orqanları tərəfindən həyata keçirilməsindən gedir. Nəşrin yaydığı məlumata görə, ötən gün Ermənistanın baş naziri açıq şəkildə bildirib ki, bu funksiyanı yerinə yetirmək üçün Ermənistanın Milli Təhlükəsizlik Xidmətində xüsusi bölmə yaradılacaq. Ermənistanla Rusiya arasında imzalanmış müqaviləyə əsasən bu ölkənin sərhədləri əsasən də Rusiya sərhədçiləri tərəfindən qorunur ki, bu təxminən Türkiyə və İran sərhədlərinin tamamını Gürcüstanla sərhədlərin 70%-ni əhatə edir. Yalnız Azərbaycanla sərhədlərdə bu məsələlər gündəmə gəlməyib, amma nəzərə almaq lazımdır ki, Zəngəzur dəhlizin keçəcəyi ərazi faktiki olaraq həm də Rusiya sərhədçilərinin nəzarəti altında olan ərazilər olacaq. Uzun müddətdir ki, artıq Paşinyan müxtəlif platformalarda çıxışında məhz bu məsələyə eyham vurur. Ermənistanın baş naziri hətta Avropa parlamentində bununla yanaşı İpək yolu forumunda da dolayısıyla bu məsələyə toxundu. Elə son zamanlar Ermənistan tərəfindən ütopik sülh kəsişməsi layihəsi də məhz bu səbəbdən tələm-tələsi irəli sürülüb. Həmin layihəyə fikir verdikdə aydın oldu ki, bütün kommunikasiyalara hər bir ölkə hansı ölkənin arasında keçisi ölkə özü nəzarət eləməlidir. Sözsüz ki, burada xüsusilə Zəngəzur dəhlizi nəzərə tutulur, çünki bildiyimiz kimi 9 noyabr bəyanatına əsasən Zəngəzur dəhlizinin təhlükəsizliyinə Rusiyanın nəzarət edilməsi nəzərdə tutulur, Ermənistan isə buna qarşıdır. Məsələnin maraqlı və bir o qədər də gülünc tərəfi isə ondan ibarətdir ki, bugünə qədər heç bir qlobal və regional layihə həyata keçirməyən, indiyədək ən qısa yolun belə çəkilişini sona çatdıra bilməyən, illərdir təcrid vəziyyətində qalan, həmçinin müharibədən məğlub çıxmış Ermənistan, İrəli sürdüyü ütopik layihə ilə indi regionun nəqliyyat hubuna çevrilməyi xəyal edir. Paşinyanın məqsədi və onu bu prosesdə stimullaşdıran, himayə edənlərin məqsədi Ermənistan ərazindən keçməsi nəzərdə tutulan nəqliyyat dəhlizlərini region dövlətlərinə qarşı təzyiq mexanizminə çevirməkdən ibarətdir. Zaman-zaman bu cür gülünc və bir o qədər də absurd layihələrin ortaya çıxması təsadüfi deyil. Ekspertlər hesab edir ki, belə xəritələr, təqdimatlar müəyyən siyasi dairələrin sifarişləri əsasında önə sürülür. Əsas məqsəd isə region dövlətlərini asılı vəziyyətə salmaq və daim bundan təzyiq vasitəsi kimi istifadə etməkdir. Pərvin Muradzadə, Ceyhun Tarverdiyev, ATV Xəbər.
Fransada özünü Avropa Hüquq və Ədalət Mərkəzi adlandıran təşkilat Rusiyanın üzvlüyünün dayandırıldığı eyni əsaslardan Azərbaycanın da Avropa Şurasına üzvlüyünün ləğv edilməsini tələb edən petisiya başlayıb. Ölkədəki digər təşkilatsa buna qarşı çıxaraq tarixi həqiqəti xatırladıb. Qarabağ faktiki Azərbaycan ərazisidir. Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya İttifaqı haqsız petisiya başlanan təşkilatı ədalətli olmağa çağırıb. Fransıza qarşı qoyan böyük həqiqət barədə Vüqar Bektaş danışır. Fransada Azərbaycana qarşı qərəz və riyakarlıq o həddə çatıb ki, artıq vicdanı və digər dəyərləri olan sadə fransızlar belə erməni lobbisinin təsirinə düşən bəzi həmkarlarının ölkəmizlə bağlı açıq düşmənçiliklərinin daha yol verilməz olduğunu qorxmadan dilə gətirməyə başlayıblar. Məsələn, Fransanın Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya İttifaqı adlı hüquq müdafiə təşkilatı Azərbaycanın Avropa Şurasında üzvlüyünün dayandırılmasına çalışan Avropa Hüquq və Ədalət Mərkəzi adlı digər bir fransız təşkilatına qarşı açıq bəyanatlarla çıxış edib. Xatırladaq ki, Azərbaycana qarşı çıxış edən adı çəkilən təşkilat sağçı xristiyan mövqeyi ilə Fransada kifayət qədər erməni lobbisinə yaxınlığı və ciddi dayaqları ilə seçilir. Amma buna baxmayaraq öz ölkəsinin milli maraqlarını yaxşı dərk edən obyektiv və vicdanlı fransızlar artıq Parisin Azərbaycana qarşı bu cür oyunlarına qarşı çıxır və bu cür oyunları dəstəkləyənləri də haqlı olaraq saxtakarlıqda, açıq-aşkar terminlərin manipulyasiyasında günahlandıraraq, bu kimi halların nəinki beynəlxalq hüquq normalarına, eləcə də əxlaqi dəyərlərə də zidd olduğunu faktlarla ortaya qoyurlar. Məsələn, onlar iddia edirlər ki, Rusiyanın üzvlüyünü dayandıran əsaslarla Azərbaycanı da Avropa Şurasından çıxarmağa cəhd göstərmək ən azından ədalətsizlik və saxtakarlıq olardı. Birincisi, Azərbaycanın antiterror tədbirləri onun öz ərazisində qanunsuz hərbi birləşmələrə qarşı yönəlmişdi. Hansı ki, 2020-ci ilin 10 noyabrındakı ATƏŞ-ə haqqındakı üstərəfli anlaşmada Ermənistan bu hərbi birləşmələrin buraxılmasını öz öhdəsinə götürsə də buna əməl etməmişdi. İkincisi, antiterror tədbirləri bir sutkaya yaxın çəkdi və heç bir mülki infrastruktur dağıntıya məruz qalmadı. Bütün bunlar Azərbaycanın niyyətinin doğrudan da qanunsuz erməni silahlı birləşmələri və onların infrastrukturunun məhv edilməsi olduğunu göstərirdi ki, bu da tam legitimdir. Çünki Rusiyadan fərqli olaraq Azərbaycan öz ərazisində bu əməliyyatları aparıb və Qarabağda Ukraynadan fərqli olaraq beynəlxalq hüququn müstəqil subyekti deyildi. Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya İttifaqı həmçinin erməni lobbisinin Fransada çox sevdiyi daha bir mifi, güya ki, Qarabağda etnik təmizləməyə dair saxta iddiaları da darmadağın edib. Antiterror tədbirləri günlərində Paşinyanın mülki əhaliyə qarşı heç bir təhlükənin olmadığına dair bəyanatını misal gətirib. Sonra BMT-nin qaçqınlar üzrə Ermənistandakı Ali Komissarı Kavita Belaninin Qarabağda Azərbaycanın erməni mülki əhaliyə qarşı qəddar münasibətinə dair heç bir faktın qeydə alınmadığına diqqəti yönəldib. Əksinə, Azərbaycan yerli əhalinin bölgədən çıxıb getməmələri üçün əlindən gələni edib və onların indi də geri qayıtmalarını hər vasitə ilə təşviq eləməsi onu deməyə əsas verir ki, burada hansısa etnik təmizləmədən kiçicik söhbət belə gedə bilməz. Bütün bu obyektiv fikirlər Fransanın Vicdan Azadlığı Dərnəklərinin Koordinasiya Şurası tərəfindən hazırlanan monitorinqin nəticələrində öz əksini tapıb və Fransanın digər ermənipərəst təşkilatlarının anti-Azərbaycan fəaliyyətinə də ciddi zərbələr indirib. Deməli, belə çıxır ki, Fransada heç də hamı öz vicdanını itirməyib və Prezident Macron da başda olmaqla ermənipərəst təşkilatlar nə qədər cəhdlər etsələr də fransız cəmiyyətində hələ də sözün düzünü deyən obyektiv və vicdanlı fransızlar varmış və onlar ölkələrin maraqlarını Macron kimi cıvız maraqlara satmayacaq qədər əqidə və iradəyə malikdirlər. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər. Yaxın Şərqdə vəziyyət gərgin olaraq qalır. İsrail ordusu gecə və gündüz saatlarında Qəzza bölgəsini bombalamağa davam edib. Fələstinin Səhiyyə Nazirliyinin məlumatına görə son 24 saat ərzində bölgədə daha 271 nəfər həlak olub. Bununla da Qəzzada ölənlərin sayı 8800-ə çatıb. Onlardan 3681 uşaqdır. Cəbaliyyə qaçqın düşərgəsi və Türkiyə-Fələstin dostluq xəstəxanası ikinci dəfə hava hücumuna məruz qalıb. İsrail ordusu məlumatına görə ölkənin silahlı qüvvələri oktyabrın 7-sindən Qəzzada 11 mindən çox obyektə hücum edib. Həmasın hərbi qanadı olan İzzəddin Əl-Qassam briqadalarının bütün hərbi hədəfləri dağılıb. Bununla yanaşı İsrail Qəzzada yerüstü əməliyyatları davam etdirir. Bu kadrlarda Çıxağal əsgərləri və onların hərbi maşınlarının Qəzzanın dağıntıları ətrafında irəlilədiyi görünür. Beynəlxalq təşkilatlar və əksər ölkələr isə İsrailə atəşkəs çağırışını davam etdirir. BMT-nin qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi Təhlükəsizlik Şurası üzvlərinə müraciət edərək deyib ki, Qəzzanın 2 milyondan çox sakin, o cümlədən uşaqlar yer üzündəki cəhənnəmdə yaşayır.
Son 3 həftədə baş verən hadisələr göstərir ki, müharibənin əsas qaydalarına beynəlxalq humanitar hüquqa hörmətsizlik artıq istisna deyil, normadır. Mülki əhali misli görünməmiş miqyasda həyatını itirir. Humanitar atəşkəs ən azı bu ölüm spiralını dayandıra bilər. Ümid edirəm ki, ixtilaflarınızı aradan qaldıracaq və bu məqsədə çatmaq üçün səlahiyyətinizdən istifadə edəcəksiniz. Dünya sizdən hərəkət gözləyir deyə Ali Komissar vurğulayıb. Ölkəmizə qayıdırıq. Daxili İşlər Naziri Vilayət Eyvazov Ağcabədidə vətəndaş qəbulu və sıra baxışı keçirib. Ağdam, Bərdə, Laçın, Zərdab və Ağcabədi şəhər və rayonlarından qəbula gələn 96 vətəndaşın müraciətini dinləyən nazir onların problemlərinin həlli üçün aidiyyatı baş idarə və idarə rəislərinə tapşırıqlar verib, müraciətlərin əksəriyyəti yerindəcə həllini tapıb. Səfər çərçivəsində Vilayət Eyvazov Nazirliyin daxili qoşunlarının Ağcabədə yerləşən hərbi hissəsində hərbi qulluqçuların xidmət və kazarma məişət şəraiti ilə maraqlanıb, Daxili İşlər Nazirliyinin rəhbərliyi ilə hərbi hissənin qərargahında komandir heyəti ilə əməliyyat müşavirəsi keçirilib. Sonda nazir bölgə üzrə polis orqanlarında sıravi və kiçik rəis heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. 42 vətən müharibəsi iştirakçısı üçün isə şəhid ailələrinin üzvləri olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 202 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb. Quba Soyqırım Memorial Kompleksinin yaradılmasından 10 il ötür. Kompleks 1918-ci ildə Bolşevik erməni silahlı dəstələrinin Azərbaycan torpaqlarında həyata keçirdiyi kütləvi qırğınlar nəticəsində həlak olan 10 minlərlə azərbaycanlının xatirəsinə ucaldılıb. 2007-ci ildə Quba şəhər stadionu ərazisində aparılan qazıntı işləri zamanı kütləvi məzarlıq aşkarlanıb. Nümunələrdən məlum olub ki, sümüklərin hamısı 1918-ci ildə ermənilər tərəfindən vəhşicəsinə qətlə yetirilən yerli sakinlərə məxsusdur. Bu həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, soyqırımı qurbanlarının xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Prezident İlham Əliyevin sərəncamı ilə soyqırımı memorial kompleksi yaradılıb. Araşdırmalar nəticəsində o da məlum olmuşdur ki, burada bir qismi yahudi olmaqla, digər etnik qruplar, Ləzgi, Tat, Çek, Xınalıq və digər etnik qruplara aid insanlar burada öldürülmüşdür. Kompleks 5 hissədən ibarətdir, hansı ki abidə burada qətlə yetirilən insanların xatirəsini əbədiləşdirir. Alma ağacı isə Qubanın simvolu və həyatının davam etdiyi kimi götürülür. Muzey isə yerdən çıxmış, özündə qılıncı əks etdirir. Soyqırımı memorial kompleksinin yaradılmasının 10 illiyi münasibəti ilə Qubada Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında Ulu Öndər Heydər Əliyevin rolu mövzusunda elmi praktik konferans keçirilib. Bildirilib ki, azərbaycanlara qarşı soyqırım siyasətinin uzun tarixi olsa da, bu barədə əsl həqiqət ümummilli lider Heydər Əliyevin sayəsində ictimaiyyətə çatdırılıb. İlk dəfə soyqırımı hadisələrinə 1998-ci ildə 26 mart tarixində Ulu Öndər tərəfindən siyasi hüquqi qiymət verilmişdi. Bugünkü tarixdə kompleksimizin fəaliyyətinin 10 ili tamam olur. 10 il ərzində artıq kompleksi 1 milyondan çox insan ziyarət etmişdir ki, bunlardan da 200 minə yaxını xarici ziyarətçilər təşkil etmişdilər. Konfransda həmçinin diqqətə çatdırılıb ki, 1918-ci ilin yazında Quba qəzasında ermənilər tərəfindən 16 min nəfərdən çox yerli əhali qətlə yetirilib. 2153 ev, 5 karvansara, 321 dükan, 17 dəyərman düşmən qüvvələri tərəfindən talan edilib. Bu dəhşətli hadisələr bəşəriyyətə qarşı cinayət kimi hüquqi siyasi qiymətini almalıdır. Dünya dövlətləri bu prinsipial məsələdə mövqeylərini yenidən dəqiqləşdirməli, erməni təbliğatı nəticəsində formalaşmış stereotiplərdən imtina etməlidir. Cəfər Talıb, Saadət Ayazqızı, Sərxan Mirzəyev, Sənan Bəhrəmli, ATV Xəbər, Quba. Azərbaycanın hər bölgəsində xidmət göstərən OBA marketlər şəbəkəsi müştərilərinə qənaətli alış-veriş imkanı yaradıb. OBA marketlər şəbəkəsi yüksək endirimli qənaətin vaxtıdır kampaniyası ilə müştərilərini sevindirməyə davam edir. 9 noyabr tarixinə dək davam edən endirim kampaniyası çərçivəsində 1 litrlik Zatiya günəbaxan yağını 2 manat 49 qəpiyə, 1 kiloqramlıq hər gün kərə yağını 11 manat 99 qəpiyə, halal dad ekstra sosisinin kiloqramını 6 manat 99 qəpiyə, 2 kiloqramlıq kalinka spread yağını 11 manat 49 qəpiyə, ovçular sədəf servalat kalbasasının kiloqramı 9 manat 49 qəpiyə, 850 ml-lik Moskovski provansal mayonezi 4 manat 79 qəpiyə, 500 qramlıq doymaq makaron çeşidlərini 99 qəpiyə əldə etmək olar. Bundan əlavə 250 qramlıq Beta Earl Grey çay 5 manat 65 qəpiyə, 800 qramlıq Ankara yumru düyü 1 manat 85 qəpiyə, Conti Zalataya Lilya şokoladının kiloqramı 6 manat 99 qəpiyə, 950 ml-lik Moy meyvə şirəsi çeşidləri 1 manat 39 qəpiyə təklif edilir. Əlavə olaraq OBA marketlərində 400 ml-lik Head & Shoulders şampun çeşidlərini
6 manat 25 qəpiyə, 5 kiloqramlıq Tide yuyucu toz çeşidlərini 15 manat 49 qəpiyə, 750 ml-lik Fairy Gabion maya çeşidlərini 3 manat 49 qəpiyə, 24 rulonlu Sunday tualet kağızını 5 manat 99 qəpiyə əldə etmək mümkündür. Həmçinin ona zeyn və üzəri alışverişinizdə Obamarket mobil tətbiqini kassirə təqdim edərək keşbək qazana bilərsiniz. Oba, qənaətin məkanı. Azersun Holding 5 layihə ilə Türkiyədə təşkil edilən ənənəvi Calder Kaizen müsabiqəsinə qatılıb. Azersun Holding Kaizen fəaliyyətləri ilə dünya səviyyəli istehsal texnikalarının tətbiqi sayəsində inkişafını nümayiş etdirmək, həmçinin əməkdaşların səmərələşdirici fəaliyyətlərindəki nailiyyətlərini sərgiləmək məqsədi ilə 5 layihə ilə Türkiyədə təşkil edilən ənənəvi Calder Kaizen müsabiqəsinə qatılıb. Təqdim edilən layihələrin hər biri ilkin dəyərləndirmə və qiymətləndirmədən yüksək nəticə əldə edib və avqust ayında assosiasiyanın təftiş qrupu istehsalata tətbiq edilən Kaizen fəaliyyətlərinin əyani nəticələri ilə yerində tanış olmaq üçün Azersun müəssisələrini ziyarət edib. Təftiş qrupunun fabrik ziyarətləri zamanı onları maraqlandıran sualları layihələri icra edən əməkdaşlar yüksək səviyyədə cavablandırıb. Suallara verilən cavablar eyni zamanda layihələrin finala haqq qazanmaları üçün həlledici olub. Türkiyənin bir çox böyük sənaye şirkətlərinin yer aldığı layihələr içərisində Azersun Holding finala vəsiqə qazanaraq mühüm nailiyyət əldə edib. Ankara şəhərində təşkil olunan final tədbirində Azersun Holding əməkdaşları müsabiqə izləyicilərinin qarşısında layihələrini təqdim ediblər. Təqdimatların sonunda iki layihə Kaizen mükafatına layiq görülüb. İdman xəbərlərini Nicat Babayev çatdıracaq. Mən sizlə sağlaşıram. Hər şey gününüz olsun. Salamat qalın.